Axşamınız xeyir, problem efirdədir. Yenə də sizin bizə ünvanladığınız şikayət məktubları əsasında süjetlər hazırlamağa davam edirik. Ünvanımızı bir daha xatırladım. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21. Bu ünvana göndərdiyiniz məktubda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı ad soyadınız, telefon nömrəniz və şəxsiyyət vəsiqənizin nömrəsi mütləq qeyd olunmalıdır. Beləliklə, başlayaq. Sumqayıt şəhərindən olan bir qrup tamaşaçı bizə məktub ünvanlayıb yaşadıqları əraziyə çəkiliş dəvət ediblər. Onların problemləri yaşadıqları ərazidəki yolun təmirsiz olmasıdır. Müxbirimiz deyilən ünvanda olub. Süjeti izləyək. Sumqayıt şəhərinin sənaye məhəlləsi adlanan ərazisində yaşayan sakinlər əraziyə baxılmadığından, yolların yararsız halda olduğundan, kanalizasiya xətlərinin sıradan çıxması səbəbindən çirkab suların yola sızması və nəticədə xoşagəlməz mənzərənin yaranmasından şikayətçidirlər. Məsələnin nə yerdə olduğunu öyrənmək üçün sözü gedən ünvana yollandıq. Zibil pulunu alırlar, su pulunu alırlar, kanalizasiya pulunu alırlar, amma ortalıqda heç nə yoxdur. Bir balam bir dəfə şəhid olubdu. Mən nə tər qalım, bax bu suyun içində nə tər qalım, nə tər olum. Ha? 4 aydır mən xəstəyəm, bala, qurban olum. Bir dənə bura bir günə güzər yaradı. Olmaz axı belə, bala. Biz evdə otura bilmirik, 2 körpə uşaq var. Bax elə bir iydən vırır divaran deşiklərindən həyətə tökülür, qalxır yuxarı. 4 otaq 4-ü də sudur, su olur. Biz neçə gün elə o suyun içində iydən, qoxdan qapını bağlamırıq, kanalizasiya dolur evə. Bütün qonşunun həyətinə dolur, tutulur kanalizasiya. Hamı suni, qış gəldi, biz suni içində yaşayırıq. Başına dolanım. Bu işi həll eləyin, qurban olum sizə. Yazığınız gəlsin bu qocalara, bax hamilə əllərə, bu deyə görsən, gedib buradan buna bir çörək ala bilmir. Uşaqlılar gedib ala bilmir. Allah haqqı dükana gedə bilmirik. Bax, deyə cəmat orada gözləyir hamı. Yaman gün deyək, buna bir çara qılıb, başına dolanım. Bala. Məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyətinə müraciət etdik. Bildirildi ki, qeyd olunan ərazi vaxtı ilə qeyri-yaşayış ərazisi olub. Problemə gəlincə, hazırda onun həlli ilə bağlı müəyyən işlər gördür. İllər öncə əhali tərəfindən həmin ərazidə məskunlaşma həyata keçirilib. Qeyri-yaşayış ərazisi olmasına baxmayaraq həmin əraziyə işıq, qaz və suyun verilməsi təmin olunub. Sumqayıt şəhərində təmirə ehtiyacı olan yollarla bağlı tədbirlər planı mövcuddur. Mərhələli şəkildə bütün ərazilərdə asfaltlanma işləri reallaşdırılır. O ki, qaldı kanalizasiya məsələsinə, həmin ərazidən keçən Acıdərə kanalı hazırda boruya salınır, işlər yekunlaşmaq üzrədir. Mövcud kanalizasiya xətti tam yeniləndikdən sonra ərazidə keçən digər kanalizasiya xətləri də ümumi şəbəkəyə qoşulacaq. Belə. Ümid edirik ki, bu sakinlərin də problemi tezliklə aradan qaldırılacaq və onların təmiz və bərpa olunmuş məhəllədə yaşamağı təmin ediləcək. Verilişimizə ünvanlanan məktublarda tez-tez cəbhəyanı ərazilərdə yaşayan şəxslərin, xüsusilə də uşaqların psixoloji durumu ilə bağlı narahatlıqlara rast gəlirik. Həmin şəxslərə xəbərimiz var. Asan Könüllüləri Təşkilatı və BMT-nin Uşaq Fondunun Azərbaycan nümayəndəliyinin birgə təşkilatçılığı ilə Fövqəladə Hallarda Uşaq Müdafiəsi layihəsi üzrə cəbhəyanı ərazilərdə yaşayan uşaqlara psixososial yardım göstərilir. Layihə çərçivəsində Gəncə şəhəri, Ağdam, Göranboy və Tərtər rayonlarının ən çox zərər çəkmiş ərazilərində yaşayan ailələrin, o cümlədən şəhid hərbçilərin və həlak olan mülki şəxslərin ailələrinin övladlarında travmatik və ya stresli hadisə yaşamasından sonra müşahidə olunan psixoloji pozuntu ilə əlaqəli sosial işçi və psixoloqlardan ibarət psixososial dəstək komandası fəaliyyət göstərir. Əgər sizin uşağınızda və ya ətrafınızdakı insanların uşaqlarında bu psixososial yardıma ehtiyacı olanlar varsa, sadalanacaq qaynar xətlərə müraciət edə bilərsiniz. Göranboy rayonu 070-408-0018, Tərtər rayonu 070-408-0021, Ağdam rayonu 070-408-0038, Gəncə şəhəri 070-408-0023. Uşaqların problemlərindən danışmışkən, dünəndən gündəmimizi Gürcüstanda yaşayan azərbaycanlı ailədə azyaşlıların, belə demək olarsa, nişan mərasimi zəbt edib. Böyük əksəriyyətimizin qəzəblə qarşıladığı bu olay bizi bu məsələ ətrafında bir daha düşünməyə sövq etdi. Cəmiyyətimizdə bu kimi halların baş verməsinin səbəbi nədir? Belə əməllərlə mübarizə necə aparılır? İzləyəcəyiniz sujetdə bu suallara cavab tapmağa çalışmışıq. Sən səhərdən axşama qədər evdə oturursan, mənə yaxınlaşmırsan, dünyadan da xəbərsizsən, bilmirsən dünyada nələr olur, nələr baş verir, öyrənmək istəmirsən. Gəl bacım, gəl, bax, günəş doğub. Əgər sən o günəşi görməyəcəksən, o işığın nə faydası var? Ağaclar çiçək açıb. Əgər sən o çiçəkləri görməyəcəksənsə, o çiçəklərin nə faydası var? Amma sən neynirsən? Səhərdən axşama qədər evdə oturub, xalalarından, bibilərindən ərə getmək dərs öyrənirsən. Azyaşlı qızların ərə verilməsi,
19 uşaqlarının ixtiyarının tam olaraq atalarının əlində olması, onların təhsildən ayrı düşməsi, cəmiyyətdə öz yerlərini tuta bilməmələri kimi məsələlər Cəlil Məmmədquluzadənin 1909-cu ildə yazdığı məşhur Ölülər əsərinin əsas qəhrəmanı Keyfli İskəndəri düşündürdüyü kimi bu gün də aktual olaraq qalır. O, öz bacısı Nazlının məcburi nişanlanmasına təəssüf edir. Son iki gündür cəmiyyətimizin Tbilisinin Soğanlıq kəndində 11 yaşlı Azərbaycanlı qızın 15 yaşlı dayısı oğlu ilə nişanlanmasına acıdığı kimi. Qızın valideynləri mərasimin nişan deyil, ad günü olduğunu desələr də Gürcüstan Daxili İşlər Nazirliyində məsələ ilə bağlı istintaqa başlanılıb. Tbilisi şəhəri yetkinlik yaşına çatmayanların işləri üzrə departamentin apardığı araşdırma nəticəsində məlum olub ki, video görüntülərdə 14 yaşlı Elnaz Məmmədova və 17 yaşlı Əmirxan Mehrabov əks olunub. Hadisə ilə əlaqədar Gürcüstan Cinayət Məcəlləsinin 150-ci, yəni yetkinlik yaşına çatmayanların evliliyə məcbur etmə maddəsi ilə cinayət işi açılıb. Millət vəkili Fazil Mustafa isə erkən nigahların kökündə valideynlərin qız övladlarını təhsilsiz böyütməsi səbəbinin durduğunu deyir. Qızların təhsil məsələsi gündəmə gəlir ki, necə ola bilər 14 yaş olan, 15 yaş olan qızlar təhsilini davam etdirmə imkanına sahib deyirlər, mühit onları qoymur və mühitin yaratdığı nəticə səbəb ucbatından bu qızların sabah quracağı ailədə də həqiqətən də savadsız uşaqların yetişməsi mümkün olur və bu ailələr də çox vaxt tez dağılırlar, boşanma halları daha tez olur. Ona görə də biz bu tendensiyanı durdurmaq üçün məsələyə reaksiya veririk. Gələcəyimizlə bağlı bu bir çox hallarda cahilliklə bağlı olduğuna görə, valideynin cəhaləti ilə bağlı olduğuna görə, mühitə boyun əydiyinə görə bu məsələdə müqavimət göstərə bilmir. Çox vaxt valideyn də bunu müqavimət göstərə bilmir. Bir çox bölgələrdə qızların ali təhsil almasına hətta yaxşı da baxmırlar, pis iş kimi baxırlar. Yəni ki, bu müəyyən bir yaş həddinə gələndən sonra niyə məktəbə getməlidir? Məktəbdən uzaqlaşdırmaq üçün bəhanə tapırlar. Və biz ona görə də bu hadisə üzərindən əslində özümüzü gözləyən təhlükə ilə bağlı müəyyən sos qaldırırıq. Bu fikri cəmiyyətə çatdırmaq istəyirik. Bəlkə də bəs yerə deyil ki, qızı qızılla müqayisə edirlər. Qızılın da, qızın da qiyməti əvəzsiz və hər zaman dəyərlidir. Çünki qız övladı gələcəyin anası, bacısı və həyat yoldaşıdır. Tanrının əmanətinə sayqısız və ucuz yanaşmaq isə böyük günahdır. Mövzunu studiyamızın qonağı ilə davam etdirəcəyi qonağımız Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadədir. Kəmalə xanım, yəqin ki, siz də tez-tez rəhbər olduğunuz sığınacaqda belə hallarla rastlaşırsınız. Əlbəttə, əgər söhbət zorakılığa məruz qalmış, erkən nikahlardan, dünyaya gəlmiş uşaqlardan gedirsə, əlbəttə elə bizim sığınacağın da fəaliyyətində əsasən zorakılığa məruz qalmış uşaqların, erkən nikahdan dünyaya gələn uşaqların, baxımsız vəziyyətdə qalmış uşaqların reabilitasiyası, reinteqrasiyasını həyata keçirdirik. Belə bir fikir səslənir ki, nişan hüquqi akt olmadığı üçün hüquq mühafizə orqanları o qədər də müdaxilə edə bilmirlər. Yəni, bu nikah mərasimi deyil. Bunu daha çox marifləndirmə ilə qarşısını almaq olar. Məsələn, məktəblərdən. Əslində, bəli, mən sizlə razıyam. Amma bu önləri bütün cəmiyyət üçün artıq açıq olan nişan mərasimlərinin yetərincə məlumatları daxil olursa və biz bunu görürüksə, bunun qarşısını almaq üçün, əlbəttə, bu önləri onun qarşısını ala biləcək bir qanun, deyim ki, bir cəza metodu yoxdursa, amma ilk öncə biz bunları marifləndirməliyik, bu ailələri, bu insanları marifləndirməliyik ki, bunu edərsinizsə, bunun fəsadları nə olacaq və nəyə görə bu günləri, amma ən azından bir inzibati məsuliyyətləri var bu insanların və elə artıq neçə gündür ki, bütün sosial şəbəkələrdə paylaşılan nişan mərasimindən olan video görüntü bu günləri bir çoxlarının əlində bir əsasdır ki, ay yox, onsuz da buna cəza verilməyəcək. Xeyr, cəza veriləcək. Sadəcə orada cinayət var və ya inzibati məsuliyyətə cəlb etmək var. Həmin ailə inzibati məsuliyyətə cəlb ediləcək. Onlarla profilaksik söhbət aparılacaq. Lazım idi mı ki, bir uşağın şuurunu bu cür formalaşdırmaq, 12, 13, hətta 15 yaşında olan bir qızın bu günləri və ya 17 yaşında bir oğlan ailə qurmaq haqqında düşünməyə önəmlidir? Yoxsa gələcəyini təmin etmək üçün təhsilə, peşəyə yələnməsinə, bu istiqamətdə iş aparmasına yönəltmək önəmlidir? Sizcə bu inzibati məsuliyyətə cəlb etməklə illərlə formalaşmış ənənənin qarşısını almaq olacaq, yoxsa yox?
Bilirsiniz, en çok elbette ki bu bizim değerlerimizden ileri gelen bir şeydi. Biz daha çok değerlerimize, enenelerimize üstünlük verip kanunun şah olduğunu kenara hemşe koymuşuq. Ama artık yeter. Zamanıdır ki artık kanunun həqiqətən şah olduğunu, enenelerden, adetlerden üstün olduğunu bu insanlara başa salmaq lazımdır. Düşünürüm ki, kapı-kapı gəzməyə əgər ehtiyac olarsa belə, biz bunu etməliyik. Çünkü söhbət uşaqdan, onun taliyinə, onun gələcəyindən ve elbette ki, bizim xalqın, milletin, dövlətin bir genofondunun formalaşmasından gedirsə, biz bunu artıq etməliyik, biz gecikirik. Hələ də bizim ənənələrimizdə 9 yaşlı nənələrimizə vurulan papaq misal çəkilir. Biz buna dayandırmalıyıq, biz buna bir son deməliyik. Və ya cəmiyyətdə fikir formalaşır ki, birdən mənim qızımı götürərlər, apararlar, qaçırdarlar, mən bunu ad edeyim. İnanın ki, aparmaq istəyən onsuz da bunun şuurunda cinayet formalaşıb. Bu onu aparacaq. Olmaz mı ki, siz uşağınıza düzgün təhsil verməklə, özünü necə qorumalısan, kənar insanlarla ünsiyyət qurmamalısan, qohumluq əlaqələrində ailə məsələlərini önə çəkmək deyil, bacı-qardaş münasibətlərini qoymaq daha önəmlidir. Çünki bugün qohumluq əlaqələrindən, qan qohumluğundan dünyaya gələn uşaqların bəyəm hamısı sağlamdır mı? Nə qədər onların arasında patoloji problemlər yaşayan, qüsurla doğulan uşaqlarımız az deyil mi? Və bundan əziyyət çəkən kimdir? O dünyaya gələn uşaqlar, o həyatı yaşayacaq uşaqlar. Bu günləri biz qanunları önə çəkib və bu qanunları onlara izah edəcək sosial iş institutu formalaşmalıdır. Məktəblərdə bu sahədə iş aparmalıdır. 8-ci sinif adını əgər valideyn çəkirsə ki, mənim uşağım 8-ci sinifdə oxuyur, onun nə nişan mərasimindən söhbət gedə bilər, amma qarşısına xoşbaxt olun adlı bir tortu qoyursunuzsa, demək burada məktəbin məsuliyyəti yoxdur mu? Məktəbdə parta arxasında oturan bir uşağın əlində dərslik olmalıdır, yoxsa qarşısında onun nişan mərasimin mübarək tortu olmalıdır? Bu fərqi biz valideynlərə izah eləməliyik. Onların fəsadlarını bəlkə elə praktikamızda gördüyümüz keysləri qoymaq lazımdır ortaya. Bu günləri niyə sığınacaqlarda bu qədər uşaqlar var? Niyə uşaq müəssisələrinə müəyyən səbəblərdən, amma əlbəttə erkən nikah, məişət zorakılığına məruz qalmış ailələrdən olan uşaqlar düşür? İnanın ki, araşdıranda insan alveri qurbanları olan qadınların əksəriyyətinin keyslərini, sosial portretlərini araşdıranda, yaradanda görürsən ki, hamısının kötüyündə bir erkən cinsi münasibət, erkən nikah, qeyri-rəsmi nikah və nəticədə baxımsız ortalıqda qalmış bir qadın və onun yanındakı uşaqlar durur. Artıq zamandır, biz çox gecikirik. Bunun qarşısı alınmalıdır. Kəmal xanım, sosial şəbəkələrin cəmiyyətimizə təsiri bugün danılmazdır. Siz özünüz də bu hadisə ilə bağlı paylaşımlar etdiniz. Cəmiyyətin reaksiyası orada necə oldu? Mən onu deyim ki, sosial şəbəkələr müxtəlifdir. Əlbəttə, yanaşmalara gələndə, TikTok'a baxanda tamam, biabırçı şeylərlə rastlaşırıq. Çox təəssüf edirəm ki, burada əlbəttə yaşlı nəslin də nümayəndələrini görür, amma ən çox yeni yetmə və uşaqları görür. Bu günləri texnologiyaların inkişaf etdiyi bir dövrdəyik. Əlbəttə, bizim dövrümüzün uşaqlarını biz heç müqayisə eləyə bilmərik indiki uşaqları. Amma texnologiyadan düzgün istifadə etməyi ailədə valideyn uşağına izah eləməlidir. Müəyyən təcridlər, müəyyən qadağalar qoyulmalıdır. Bugün uşaq əgər sosial şəbəkələrdən istifadə edirsə və ya deyək ki, internetdən istifadə edirsə, o onun xeyri üçün olan bu dərslik ola bilər, bu biliyinin, həyat bacarıqlarının inkişaf etdirilməsi, artırılması istiqamətində olması daha önəmlidir. Nəyinsə ki, hansısa bir oyunların oynanılması, TikToklar, Instagramda hansısa paylaşımları edib öz bədən dilini ortaya qoymaq, mimikaları ilə artıq xoşa gəlməz müraciətlərin, mesajların alınmasının, qarşısının alınması valideyn tərəfindən həyata keçirilməlidir. Və bir mənalı şəkildə onu deyim ki, qarşılanmadı. Heç də ki, cəmiyyət demədi ki, bəli, %100 bunun qarşısı alınmalıdır. Mən o yazışmalara baxanda, kommentlərə baxanda dəhşətə gəlirdim ki, bunu bir kişi, övladı olan bir ata, bacısı olan bir qardaş, övladı olan bir ana, bacısı olan bir bacı,
Necə yaza bilər? Bir qadın bunu necə yaza bilər ki? Nə var, nə istəyirsiniz? Mənim nənəm də zamanında bu yaşda getmişdi, çox da xoşbaxtdı. Bəlkə sizin nənəniz o 1%-in içinə düşüb. Bəlkə sizin ailəniz o 0,5%-in içindədir. Amma əksəriyyəti bundan əziyyət çəkənlərdir. 2 gün ərzində bilirsiniz mən nə qədər mesajlar almışam. Elə o bölgədən. Və ya bizim digər bölgələrimizdən nə qədər mesajlar almışam ki, eyni həyatı mənə də yaşatdılar, bugün 3 uşaqla ortalıqda qaldım. Eyni həyatı mənə yaşatdılar, sevmədiyim bir insana məni verdilər. 14 yaşında mən nə dərk eləyirdim, 15 yaşında mən nə dərk eləyirdim. Bugün artıq onlar uşaq deyirlər. Amma uşaqlıqlarını yaşamamış insanlardır, qadınlardır. Bunlar bizim cəmiyyətin üzvləridir. Onların dünyaya gətirdiyim, onların tərbiyə verdikləri uşaqlar sizcə o qadının travması ilə böyüyəcəklər, yoxsa çox gözəl bir həyat nümunəsi ilə böyüyəcəklər, travma ilə böyüyəcəklər. Ona görə cəmiyyətin də baxışı müxtəlifdir. Düzdür, bir çoxları bunu pislədi. Bildirdi ki, bu xoşa gəlməz bir şeydir, bu uşağa qarşı bir cinayətdir, pedofiliyadır bu. Əslində, bəli, bunun kötüyündə uşağa qarşı seksual hərəkətlərin təhrikinin formalaşdıraraq pedofiliyaya doğru biz aparırıq. Və burada bir psixoloji məqamlar da odur ki, şüuraltı formalaşır bu uşaqlarda. Nə qədər mən tez ərə gedərəmsə, bu daha yaxşıdır. Bu çox dəhşətli bir şeydir. Sizin paylaşımlarınız arasında rast gəlirik ki, qız uşaqlarına məsləhətlər verirsiniz bir ana kimi. O məsləhətlərdən yararlanan uşaqlar sizcə gələcəkdə belə səhvlər edə bilərlər, yoxsa yox? Baxır, o yenə düşəcək hansı mühitə. Əlbəttə, biz çalışırıq ki, onun ətrafında düzgün bir mühit formalaşdıraq. Bugün biz o uşaqlara həyat bacarıqları təhsil verməklə yanaşı, biz onlarla daimi söhbətlər və bir ailə modelini biz nə qədər istəsək bura sığınacaqdır. Amma onların o özlərinin artıq formalaşdırdıqları mama, xala, əmi, dayı, bir mürəkkəb ailə görürlər özlərində. Düşünmürəm ki, onlar hansısa bir səhvləri eləyərlər və bu günləri bizim uşaqların birinci çıxış yolu bizim onları düzgün istiqamətləndirməyimiz və düzgün verəcəyimiz məlumatlar, onlara verəcəyimiz dəstəkdir. Mən hər bir ailəyə onu arzulayıram ki, öz övladınızın dostu olun, rəfiqəsi olun, onunla paylaşın və uşağınızı ərə getməyə yox, cəmiyyət üçün yararlı bir vətəndaş olmağa hazırlayın. Çox sağ olun, Kəmalə xanım, minnətdaram. Bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz şikayətləri məktub şəklində poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.